Bəzi kitablar var ki, bitməsini istəmirsən. Xan Xatirə ədəbiyyatının 8-ci kitabı Hüseyn Cavid haqqında xatirələr məhz bu kitablardan oldu mənim üçün. Kitab 2 hissədən ibarətdir. İlk hissədə Hüseyn Cavidin həyat yoldaşı Müşkinaz xanım öz xatirələrini bölüşür bizimlə. Ümumiyyətlə, xatirə seriyasını oxuduqda insan sanki kiminləsə söhbət edir. Kitabın səhifə sayının az olmağına baxmayaraq, olduqca dolğun və təsir edici yüksə malikdir. Onu deyim, kitab o qədər ağır oldu ki, yuxularımı belə qarışdırdım. Bəzi yerlərində utanmasam ağlayacaqdım. Kitabın ilk hissəsində Müşkinaz xanım xatirələrində yazır. 1920-ci ildə xəstələndim. Bir gün kitablarından bir neçəsini ayırdı. Soruşdum. Onları neynirsən? Bir nəfər istəyib, ona verəcəm, dedi. Kitabları götürüb getdi. Bir neçə saatdan sonra gəldi. Mənim dərmanımı, qənd, çay, çörək, ət alıb gətirdi. Onda bildim ki, kitabları satdırıb. Çünki pul olmadığını bilirdim. Amma çox fikirli idi. Çünki hər kitabı bir neçə dəfə əlinə alıb yerə qoyurdu. Ağladım. Məni ağlayan görüb, adam dar gündə dözümlü olar, həmişə belə olmayacaq ki, dedi. Sən darıxdığın üçün ağladın. Keçib gedər darıxma. Dar günün ömrü az, acısı çox olar. Amma özü daha çox qəmgin idi. Birazdan uşaq da xəstələndi. Ağ yun parçadan kostyumu vardı, onu istədi. Verim satsınlar, ancaq daha ağlamayasan. Yox, daha ağlamaram. Uşaq xəstədi, ona xüsusi yemək dərman lazımdır. Kitabda mənə təsir edən hissə isə bu idi. Cavid işləyirdi. Uşaqlar yatmışdılar. Mən həmişəkindən tez olaraq saat 11-də keçdim yataq otağına. Birazdan Cavid qapını açıb soruşdu. Yatmısan? Yox, dedim, nə lazımdır? Heç elə bildim yatağına girməmsən, qəhvə istəyirdim, dedi. Qalxdım ki, geyinəm qoymadı. Özüm bişirərəm. Və bu qəhvə Cavidin istəyində içəcəyi son qəhvə olacaqdı. Amma içmədi. Çünki evə gələn bir qrup adam onu həbsxanaya aparmaq üçün gəlmişdi. Hazırladığı qəhvə eləcə mətbəxdə qaldı. O gündən sonra qəhvəni çox sevən Müşkinaz xanım da bir daha qəhvə içmədi. Kitabda Müşkinaz xanım Cavidlə olan həbsxana görüşlərindən yazır. İnsan oxuduqca qəribə hisslərə qapılır. Düşünün orada insanların keçirdiyi hissləri. Kaş biraz da qalsam, biraz da Cavidlə söhbət etsəm, deyir. O cümləni oxuyanda, kaş getməsin Cavid, biraz da oxuyum, biraz da qal, deyə keçirir könlündən. ...1937-də həbsə atılan Cavid, 1939-cu ildə həbsxanadan Sibirə göndərildi və 1941-ci ildə elə Sibirdə vəfat etdi. Cavidin həbsindən sonra ailəsinin başına açılan oyunlarsa tamam dəhşət idi. Evləri əllərindən alınır, xanımına xalq düşməninin arvadı ləkəsi vurulur, eyni ilə övladlarına. Bu hadisə onların haradasa təhsil və iş tapmasına mani olurdu. Cavidin həbsindən sonra ona ağız dolusu qardaşın, dostum deyənlər yoxa çıxır. Turan Cavid öz söhbətinin bəzi məqamlarını iki yerə ayırıb. Cavidin həbsindən sonra onların yanında olanlar, bir də olmayanlar. Son olaraq bir cümləni demək istəyirəm. Cavidi evdən aparmağa gələndə oğlu ağlar səslə deyir. Baba, nə vaxt gələcəksən? Cavid isə deyir. Kişi ağlamaz, sınar əyilməz.